Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, aparıcı Zaur Kamal yeni televiziya mövsümündə yenidən Xəzər TV-yə keçməyi planlaşdırırdı. Sfera Az Axşam, Az Əla istinadən bildirir ki, aparıcı kanalın rəhbəri xalq artisti Murad Dadaşovla görüşüb, bu haqda danışdığını da deyib. Zaur danışıqlardan sonra Araba TV-də fəaliyyətini davam etdirməyə qərar verib. O, yeni mövsümdən sözü gedən kanalda tamaşaçı qarşısına çıxacaq. Zaur bir neçə gün əvvəl sözü gedən kanalın əməkdaşları ilə foto yayımlayaraq Əbiz Birlikdə Güclüyükə şərhini yazıb. Fotoda Araba TV-nin icraçı direktoru Rəşad Məmmədov da yer alıb. Qeyd edək ki, Zaur uzun illər Xəzər TV-də çalışıb. O, daha sonra ARB-də işləməyə başlayıb.